Məlum olduğu kimi Türkiyə Zəngəzur dəhlizi ilə bağlı məsələni gündəmdə saxlayaraq bu yöndə fəallığını davam etdirir. Prezident Rəcəb Tayyip Erdoğan'ın sədirliyi ilə keçiriləcək Milli Təhlükəsizlik Şurasının ilin sonuncu toplantısında Cənubi Qafqaz və Zəngəzur dəhlizi ilə bağlı son vəziyyət müzakirə olunacaq. Mövzu ilə bağlı RTV-yə açıqlama verən türkiyəli siyasi şərhçi İsmail Cingöz bildirib ki, Birləşmiş Ştatlar, Fransa, İngiltərə, habelə dünyada ticarətin aparıcı qüvvələrindən olan Çin Zəngəzur dəhlizinin marağındadır. O, Rusiyanın da regionda təsir gücünü itirmək istəmədiyinə diqqət çəkib. Amerika Birleşik Devletleri, Fransa ve İngiltere bir şekilde Ermenistan'a sirayet ederek, oraya yerleşme sağlayarak ve Ermenistan'a asker yerleştirmek suretiyle Zengezur koridorunu kontrol altına almak için ellerinden geleni yapmaya çalışacakları ve çalıştıkları bilinmektedir. Ancak Zengezur koridoru İngiltere'nin ve Çin'in de dikkatini çeken hususlardan bir tanesidir. Güney Kafkasya bölgesinde Rusya hala burada hem Ermenistan hem Azerbaycan topraklarında kalmak için birçok girişimler yaptığı ve yapacağı elbette ki bilinmektedir. Türkiye ve Azerbaycan'ın istediği şekliyle eski yerinden yani İran topraklarına girmeden geçmesi için önlemler ve tedbirlerin alınması için neler yapılabileceği Güvenlik Kurulu'nda mutlaka ele alınacaktır. Hem İran topraklarından geçen hem de şu anda Ermenistan işgali altında bulunan Zengezur koridoru üzerinden geçen iki hattının oluşturulması şekli de gündeme gelebilir. Ancak Türkiye'nin istediği şu andaki Ermenistan tarafında kalan sahadan geçirilmesi için gayret edilmektedir ve burada İran'ın devre dışı bırakılarak bir şekilde onun elinden stratejik bir konumda olmaması için gayretler sarf edileceği değerlendirilmektedir. Zengezur koridorunu elinde tutan güç geleceğin en önemli stratejik gücü haline gelecektir. Bunu Türkiye'de çok iyi bilmektedir ve Türkiye ile Azerbaycan'ın en iyi menfaatlerini sağlanacağı ve Türkiye, Azerbaycan ve Türk dünyasının kazançlarını en iyi koruyacak şekilde geçmesi için Türkiye Milli Güvenlik Kurulu'nda bu konuyu ele alınacağı beklenmektedir. Digər siyasi ekspert İlqar Vəlizadə isə şuranın iclasında qəbul olunacaq qərarları proqnozlaşdırmağı düzgün saymır. Bununla belə o düşünür ki, Türkiyə bu layihənin icrasından əlavə nəqliyyat imkanları qazandığı üçün Zəngəzur dəhlizinin açılması onun da maraqlarına cavab verir. Hansı qərar qəbul olunsa da Zəngəzur dəhlizinin reallaşdırılmasına müsbət təsir edəcək. Çünki biz bilirik ki, Türkiyə özü, yəni öz ərazisində indi hal-hazırda işlər aparır, kommunikasiyalar qurulur, yeni yollar çəkilir. Yəni Türkiyənin Naxçıvan Muxtar Respublikası ilə birləşdirən yollardan söhbət gedir və bu yolların çəkilməsi ilə bağlı işlərin sürətlənməsi eyni zamanda Zəngəzur dəhlizinin konsepsiyasının sürətlənməsinə gətirib çıxaracaq. Ona görə də düşünürəm ki, bu addımlar indi daha çox önəmlidir, vacibdir və heç şübhəsiz ki, Türkiyə ərazisində aparılan bu işlər konkret müsbət nəticələr verəcək. Qeyd edək ki, Zəngəzur dəhlizi məsələsi region dövlətləri ilə yanaşı, həm də bölgəyə maraq göstərən ölkələrin də diqqət mərkəzindədir.